4 il bundan əvvəl bax, qarşıdakı Xankəndi şəhər stadionunda Ermənistanın baş naziri çıxış edərkən təkəbbürlə demişdir, Qarabağ Ermənistandır və nöqtə. Biz ona və onun kimilərinə və onların arxasında duranlara döyüş meydanında qan tökərək, şəhidlər verərək göstərdik ki, o səhv yoldaydı. Biz göstərdik ki, Qarabağ Azərbaycandır. Döyüşərək, vuruşaraq, heç nəyə baxmayaraq və bugün hər kəs bilməlidir ki, bizimlə bundan sonra heç kim zarafat eləməsin. Ermənistan rəhbərliyi əgər revanşist fikirlərlə yaşayırsa, Ermənistanın arxasında dayanan manipulyasiyaya öyrəşmiş ölkələr əgər yenə də hansısa məkirli plan Azərbaycan üçün qurursa, o bugünkü parada bir nəzər yetirsin və bilsin ki, burada mindən çox igidlərimiz düzülübdür və bizim 100 mindən çox onlar kimi igidlərimiz var və heç bir qüvvə bizi təhdid edə bilməz və istənilən müstəvidə biz döyüşə hazırıq. Siyasi lazım olarsa hərbi meydanda. Biz bunu göstərmişik. Bizim qədər 21-ci əsrdə heç bir ordu peşəkarlıq, fədakarlıq göstərməmişdi. Bizim qədər heç bir xalq öz doğma torpağını bu qədər əziz tutub uğrunda ölümə getməyə hazır olmamışdır. Bunu biz hamımız yaxşı bilirik. Bunu dünya da bilsin. Bizə yeni müharibə lazım deyil. Biz istədiyimizə nail olduq, beynəlxalq hüququ bərpa etdik, tarixi ədaləti bərpa etdik, milli ləyaqətimizi bərpa etdik, düşmənə onun yerini göstərdik, düşmən bizim qabağımızda diz çöktü və bugün burada müzəffər silahlı qüvvələrin qarşısında mən çıxış edirəm. Yəni biz bütün vəzifələri icra etmişik. Ancaq bununla bərabər, bundan sonra da ordu quruculuğu məsələləri bizim üçün prioritet məsələlərdən biri olacaq. Bunu hamı bilsin və heç kim bunu unutmasın.